Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Masazır qəsəbəsindəyik, mərkəzi prospekt yola çox yaxın bir məsafədə ev axtaranlar buyurub zəng edə bilərlər. Kompleks şəklində 5 ədəd ev birdir, 80 min qiymətinə satılır kupçalı olaraq. 5 ədəd də birdir. 85 min və 90 min qiymətinə satışa çıxarılıb dəyərli izləyicilərimiz. İlk öncə sizlərə 80 minə satışa çıxan 2 mərtəbə 4 otaqlı kupçalı sizlərə evi təqdim eləyirəm dəyərli izləyicilərimiz. Həyətyanı sahə tam daşlarla örtülüb, sərbəst şəkildə həyətinə bir ədəd avtomobil daxil etmək mümkündür. Padval sahəsinə giriş xoduna kimi qoyulub. İkinci mərtəbənin eyvan sahəsi yataq otağından eyvana çıxış qoyulub, eyvan sahəsindən damına keçid xodu qoyulub. Damı isə paket şiferdir, kupçalıdır, yerdən 4 daş kürsüdə inşa olunub, mərkəzi giriş darvazası bir daha sizlərə təqdim eləyirəm. 5 ədəd yan-yana 80 min manata kupçalı ev satışa çıxarılıb dəyərli izləyicilərimiz. 5 ədəddən birini sizlərə çəkiliş eləyirəm. Hər bir evin həyətyanı sahəsinə avtomobil daxil etmək mümkündür. İstər qohum əqrəba üçün ən ideal variant sizlərə təklif edirəm dəyərli dostlar. Sərbəst şəkildə həyətinə avtomobil daxil etmək mümkündür. Qazı suyu işığı daimi olan bir ərazidə, kanalizasiya isə mərkəzidir. Keçək evin içi ilə sizləri tanış eləyim. İstilik sistemi kombidir. Kombinin xətləri qapıdan girişdə yığılıb. Qazı suyu işığı çəkilib hazır bir vəziyyətdədir. Dəhliz sahəsi ilə otaqlara bölgülərdir. İkinci mərtəbəyə qalxan pilləkənlər dəhliz vasitəsində yerləşdirilib. İstilik sistemi kombidir, xəttinə kimi çəkilib, dəhlizdə də yerləşdirilib. İlk öncə solda yerləşən qonaq otağı ilə sizləri tanış eləyirəm. Böyük kvadrata malik qonaq otağı var. Dəyərli izləyicilərimiz, cüzi iş qalıb, cüzi. Yenicə texnologiya ilə inkişaf eləmiş spot lampalar yerinə quraşdırılandan sonra tam təhvil veriləcək. Cüt daşla inşa edilmiş fundament beton karkas mərtəbələr arası kəmərlər kimi atılıb. Qonaq otağı ilə sizləri tanış etdim. Bir daha qeyd eləyirəm, cüzi bir iş qalıb. Texnologiya, inkişaf eləmiş texnologiya ilə çıxan spot lampalar yerinə quraşdırılıb, tam təhvil veriləcək. Mətbəx sahəsinə sizləri tanış eləyirəm. Mətbəx mebelinin yerləri və aksesuarların xətlərinə kimi hamısı quraşdırılıb. Hazır bir vəziyyətdə pəncərələrin qarşısını heç bir maneə tutmur. Yetəri qədər qonşu ilə məsafəsi var. İkinci mərtəbənin pilləkən altı kladovkası və hər mərtəbəyə məxsus sanitar qovşaq mövcuddur. Aksesuarların xətlərinə kimi çəkilib hazır bir vəziyyətdə ilk öncə buradan cüt daşla inşa edildiyini sizlərə təqdim eləyirəm. Mərtəbələr arası kəmərinə kimi atılıb. Damı isə paket şiferdir. Kupçalı 80 min manat təşkil eləyir. 055 290